Orqanizmimizin dünyaya açılan pəncərəsi olan gözlərimiz bir çox xəstəliklərin xəbərçisidir. Günümüzün xəstəliyi olan xərçəng bu xəstəliklərin başında dayanır. Ümumi göz və göz dibinin müayinəsindəki xərçəng riskinin olub-olmadığını asanlıqla aşkarlamaq mümkündür. Qəlbimizin aynasının sağlamlığını qorumaqsa olduqca vacibdir. Göz xərçəngi gözdə və gözün çuxurunda əmələ gələn müxtəlif növ xərçənglərin ümumi adıdır. Daha çox 50-75 yaş arası insanlarda rast gəlinən bu xəstəlik gözün üstündə, gözün çuxurunda və göz almasında əmələ gəlir. Həkimlər deyir ki, bu xəstəliyin əmələ gəlməsində rolu olan bir neçə faktor var. Burada genetik, radioloji təsir, günəş şüalarının birbaşa təsiri, kimyəvi təsir, bəzi hallarda isə yaş faktoru və metastaz gözdə xərçəngə səbəb ola bilər. Xəstəlik zamanı şiş toxuması göz dibindən başlayaraq gözün mərkəzinə doğru inkişaf eləməyə başlayır. Bu da bəzən gözdə sarı rəngli ləkə kimi görünə bilər. Bəzən heç bir belirti vermədiyi gibi, bəzən də ciddi manada belirtilər verə bilir. Məsələn, gözdə qızarıqlıq ola bilir, proptoz istədiyimiz göz almasının önə doğru çıxması ola bilir. Göz qapaqlarında şişkinlik, ödəm, qızarıqlıq. Gözün ağ qışasında qızarıqlıq ola bilər. Bir başqa nədən iyi görəməmə ola bilər. Amma özəlliklə uşaqlarda, yeni doğanlarda retinoblastom dediyimiz hastalık mutlaka erken yaşlarda müayinə edilməli. Velidənlər özəlliklə uşaqlarının göz bəbəklərində beyaz bir ləkə gördükləri zaman bu retinoblastom da ola bilər, katarakt da ola bilər. Mutlaka bunu erken zamanda bir həkimi göstərmələrində fayda var. Xəstəliyin müalicəsi cərrahi yolla aparılır. Xəstəyə radioterapiya və kimyoterapiya tətbiq olunur. Göz xərçəngindən qorunmaq üçün diqqət etməli məqamlar isə radiasyon altında çalışanlar bu konuda radiasyondan korunmak için mutlaka önlem alınmalı. Kimyevi alanlarda işlerde çalışanlar bunun korunmasını almalı. Gün altında mutlaka gün şualarına karşı bazı deri kanserleri, göz çevresindeki kanserler gün şualarından olabiliyor. Bunları korunmalı gerekiyor. Göz xərçəngi diaqnozu vaxtında qoyulduqda təsirli nəticə əldə etmək olur. Bu istiqamətdə ənənəvi göz müayinələri edilir. Əgər şübhə doğuran məqam varsa diqqət alınır. Ağciyər xərçəngindən süd vəzi xərçənginə qədər bir çox xərçəng növü gözün müayinəsi zamanı aşkar edilir. Bu zaman erkən diaqnoz qoymaq da mümkün olur. Ayşə Rızayeva, Rüfət Vaqifoğlu, Gəncə.